Prezident İlham Əliyevin ötən gün Heydər Əliyev adına Bakı Dərin Özüllər Zavodunda Abşeron yatağının dəniz əməliyyatlarının təməl qoyma mərasimində iştirakdan sonra yerli televiziyalara açıqlaması geniş rezonans doğurub. Axaraz xəbər verir ki, Prezidentin çıxışında Azərbaycan xüsusi xidmət orqanları haqda dediyi bu ifadə isə sirli mesaj kimi media və sosial şəbəkələrdə trendə çevrilib. Prezident müəyyən qüvvələrə müraciətlə biz bilirik bizim ətrafımızda nələr baş verir, bilirik və bilməliyik. Bizim xüsusi xidmət orqanları çox səmərəli işləyirlər, həddən artıq səmərəli işləyirlər deyib. Daha sonra isə Prezident gülümsünərək, bu qədər deyə bilərəm, bundan artıq deyə bilmərəm sözlərini işlədib.